Yavrum birthday. Babamın yıkası oldu ya çünkü. Я знала, что вы придете, поэтому. Gözde gözde var orada, gözünde de burada. Ha indi bir tane gör arzu tutun. Başsız bebeği. Tak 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 это я. Надеюсь, да. Ты мне на не это я. Давай. А давай я, давай я. Hiç настроением olmadığı vaqtda прям ой. Хлопайте. Я буду брать. Сиди бы тебе. Спасибо. Потом будешь снимать, как она меня обнимает. Спасибо, солнце. Минит на зече кирдис. Минит на зече кирдис. Вот такой вот сюрприз удался. Да я заметила, она ушла, я поэтому быстро камеру включила. Сабина, неча яшин олды? Мене 24. 24? А мене эпес 25 билила. Сабина, сабина. Çağız, necədir 24 yaş? Nə dəyişikliklər hiss elədin? Çox dəyişikliklər oldu. Mən bilirəm nə dəyişikliklər. Bura demək olmaz. Nədir gözləntilərin 24-dən? 24 çox keçən yaşdı, mənim yadıma gəl 24 yaşım olmadı. Gözləntilərim belə deyim, bir necə hədəf var, hansı ki məsuliyyət söhbəti. Halda qədər o ciddi məsuliyyəti hiss eləməcəm. Ümumiyyətlə, çox məsuliyyətsiz adam olmuşam da, aşırı dərəcə. Amma indi elə formada bir məsuliyyət gəlir ki, artıq onun arxasınca qaçıb oradan nəsə çıxartmaq söhbəti var. Yəni, boş-boşuna bir məsuliyyət deyil də, o məsuliyyətin arxasınca gedib artıq nəyisə yaratmaq. Öpülürsən, sevilirsən. Mən də səni öpürəm, çox sevirəm. Arka fonda çıkar sevinç. Sen lazım mıydın? Herkese selam. Çoktan bir kanalda görsemledim bilirim. Ama bunu düzeltmek istedim ve artık da siz çıkmak istedim. Çünkü yaz gelir, çünkü tedbirler var, çünkü her şey çoktu. Bugün ise şöyle düzelttiği bir tedbirdim. Bir tedbirdi, bir illüstratif kimi burada çıkış edirim. Çıkış edirim diye de şekil çekiyorum. Bu portfolyomu şahinin əlavə olmağını, olması məni çox sevindirir, ümumiyyətlə. Fashion sketching eləməyə məni çox sevindirir.